Əsinin şəfəalandırmaq istəyirsən, elə isə gəl. Biz başlayacağıq. Salamlayıram hər kəsi. Mən yaşam koçu, Reiki Master Aynur Smaylova. Bu gün sizinlə maraqlı bir təlimimiz, vebinarımız olacaqdı. Mövzumuz Reiki ilə şəfa. Əvəzinizə sual verəcəm. Siz sualuma cavabladıqdan sonra mən sizə reyk haqqında məlumatlar verəcəm. Xoş gəldik hər birinizə. Hər vaxtınız xeyir. Təşəkkür edirəm. Gözəl gününüz olsun. Çox sağ olun. Gəlin isə bir sual verim. Bu gün burada bu təlimə nə üçün qoşulmusunuz? indizə şəkildə sizinlə şərh almağa niyyət edirəm. Çox sağ olun, inşallah. Çox sağ olun. Siz necəsiniz? Özünüzə sual verin, mən bu gün bu təlimə niyə qoşulmuşam? Baxaq görək cavablarınız nə olacaq. Hoş gəlmisiz hər biriniz. Salam, hər vaxtınız xeyir. Sizi yenidən görmək çox gözəldir. Gözəl günləriniz çox olsun. Geyhaflarınızı gözləyirəm, yazın rəy bölməsinə. Problemlərin şərhə salınması üçün, aha. Bilirsiniz də, yəqin ki, sonda sizin üçün bir rəy sessiyası olacaq. Ümumi qrup şəklində kimlər ki hal-hazırda burdadır, təlimin sonuna qədər burada olacaq, sessiya onlar üçün olacaq. Bəlkə də bilmirəm, bu canlı save olunacaq, onu bilmirəm. Save olunsa belə, Bu seans yalnız hazırda canlı iştirak edənlər üçün olacaq. Çünki sizi dinləmək insana zövq verir və inanıram ki, düşüncələrimiz, hisslərimiz şəffaflanacaq. Ay, çox sağ olun, Nurlan xan, təşəkkür edirəm. Daha gözəl nələr mümkün? Və doğrudan da kimlərin şəffaflanmağa ehtiyacı var? Onlar sənə can qalacaq və o şəfa enerjisini qəbul edə biləcək. Bəzən insanlar istəsə belə qala bilmir. Demək ki, blokajlarınız daha çox olacaq ki, siz o şəfaanı qəbul edə bilməyəcəksiniz. Biliklərimi təzələyib şəfəqlənmək üçün təşəkkürlər. Nə gözəl. Gaxıda iş yerimlə əlaqədar olaraq yer dəyişmək etməliyəm. Bununla əlaqədar olaraq yer dəyişmənin bütünün və mənim üçün axerli şəkildə olmasını niyyət edirəm. Riskini sizə vericidir. Çox sağ olun, təşəkkür edirəm. Yəqin ki, mövzunu hər biriniz oxumuşdunuz. Bu təlimin hansı mövzuda olduğunu bilirdiniz. Buna görə bu problemin axerli şəkildə həll olmasına niyyət edirəm. Bu gün bizim mövzumuz Reiki ilə şəfadır. Bəs Reiki haqqında məlumatınız varmı? Mənim maratonlarımda olanlar, mənim sianslarımda olanlar, təlimlərimdə olanlar müəyyən qədər Reiki ilə tanışdılar və yaxud da səhifəmin izləyiciləri tanışdılar. Kimlər ki yeni qoşulub, məni ilk dəfə tanıyır, düşünürəm ki, müəyyən qədəriniz Reiki ilə bağlı məlumatsız ola bilərsiniz və yaxud da Əşitməsizsə də bildiklərinizi daha da təkmilləşdirmək üçün burada ola bilərsiz. Hər dəfə deyirəm, burdan da deyim, sizin marfonlarınızla çox dəyişmişəm, yaxşıya doğru. Da daha gözəl nələr mümkün. Proqram səsinizi dəyiş. Bəli, bu hər kəsdə olur. Ümumiyyətlə Instagram-da son vaxtlar bu problem var, düzələcəkdi. Yəni müəyyən vaxt dərzində səs dəyişir, ondan sonra yenidən qayıdır özünə. Məndə bir neçə canlılarda olmuşam son vaxtlarda. Baxıram ki, bəli belə olur. Səs birdən birə qalınlaşır, sonra düzəlir. Yəqin ki, düzələcəkdi, narahat olmayın. Aha, indi bu təlimdə olanlar Reiki ilə bağlı məlumat almaq istəyənlərdir, yoxsa Reiki-ni bilənlərdir? Baxaq görək Reiki ilə bağlı məlumatlı olanlar kimlərdir, heç bir məlumatı olmayanlar kimlərdir. Plus minus qoya bilərsiz. Reiki ilə bağlı məlumatınız varmı, yoxsa ümumiyyətlə bu adı ilk dəfə də eşidirsiz? Reiki nədir? Bizim əsas birinci cavablayacağımız sual bu olacaqdı. Plus, plus. Mhm. Əla. Mənim daimi izləyicilərim artıq Reikini bilirlər, maratonlarıma qoşulanlar bilirlər. <coughs> Görək kimlər ümumiyyətlə Reiki haqqında məlumatsızdır? Axşamınız xeyir, hər vaxtınız xeyir. Plus, əla. Nə gözəl, sizinlə danışmaq dahısın olacaq. Burdakı xanımların əksəriyyəti şəfəqlənmək üçün gəliblər. Bu da yaxşıdır. Reiki haqqında məlumatlı olmayanlar varsa mənfi qoya bilərlər. Məlumatınız varsa plus qoya bilərsiz. xoşları görürəm. Və bilənlər içində daha ətraflı reiki ilə bağlı məlumatlar verəcəm. Və sonda dediyim kimi şərhalanmamız olacaq. Əla. Gəlin başlayaq. Yaxşı, bilənlər, cavaflayın görüm, reiki nədir? Gəlin birlikdə bu sualı cavablayaq və ətraflı məhsis reiki haqqında daha geniş bilgiler verəcəm. Molla Nasraddin'in bir lətifəsi var. Bir dəfə gəlir, deyir, bilirsiz nə, nə var? Deyirlər ki, yox, bilmirəm. Deyilə bilmirsinizsə nə deyirəm ki? İkinci gün gəlir, deyir, bilirsiz nə var? Deyirlər ki, hə, bilirik. Deyir, bilirsizsə nə deyirəm ki? Üçüncü dəfə gələndə deyirlər ki, biz nə edək ki, bu bizə nə demək istədiyini bizə desin. Yarsı deyir bilirəm, yarsı deyir bilmirəm. O da deyir bilənlər bilməyənləri öyrətsin. indi bilənlər bilməyənlərə öyrətsin. <laughs> bəli, bəli, Pəri xanım. Bədənin şəfəqlənməsi. Aha, hardasa doğru cavabdır, amma hansı şəkildə şəfəqlənməsi? Yalnız bədəninmi şəfəqlənməsi? <laughs> Reyki nədir? Cavablarınızı yazın. Bilənlər bilməyənlərə öyrətsin. <laughs> mən də sizlə birlikdə öyrədəcəm. İlk dəfə mən Reyki sözünü eşidəndə deyirdim ki, nədir ki bu nə üçün lazımdır? Mən marofona qoşulmuşdum və marofonda deyilmişdi ki, bir nəfərə Reyki sessiya hədiyyə olunacaqdı. İk dəfə olaraq Reiki ilə elə Nəlilfər xanım məni tanış eləmişdi. Yəni Nəlilfər xanımın maratonunda Reiki-ni onun dilindən ilk dəfə eşitmişdim. Və onda demiş ki, maratonun sonunda bir nəfərə Reiki hədiyyə edəcəm. Mən də çox maraqlı gəlirdi bu Reiki nədir. Elə adı eşidən kimi mən biraz araşdırma aparmağı sevən insanam. Başladım Google-da axtarış etməyə və orada oxudum reiki ilə bağlı yazılanları. Yenə də mənə aydın olmadı ki, bu nə deməkdir. Əllərinlə nə sə edirsən, nə bilim qoyursan filan. Yenə də bu mənə tam aydın olmadı. Müəyyən vaxtdan sonra artıq mənə çox bu maraqlı gəldi və Nülfər xanımdan bu təlimi aldım. Və təlimi alandan sonra anladım ki, reiki nə deməkdir. Yəni Google-da müəyyən məlumatları ə, baxırıq, oxuyuruq, nə bilim YouTube-da hansısa məlumatları baxırıq, dinləyirik. Amma sən onu özün tətbiq etmədikcə reikin nə olduğunu həqiqətən də görə bilməzsən. İnsanın ruhunun şəfaalanması. Aha. İndi baxın, görüntü düzəlirmi? Səsim qırılır dediniz. Eşidirsiz məni yaxşı şəkildə. Reiki bir enerjidir. Allahın bizə verdiyi, amma hamının istifadə edə bilmədiyi enerjidir. Aha, cavablarınıza görə çox təşəkkür eləyirəm hər birinizə. Bəli, Reiki bir enerji sistemidir. Reiki yaşam enerjisidir. Gəlin bununla bağlı ətraflı sizə danışım. Reiki kanal ə, kainatda olan saf enerjidir. Əla, çox gözəl. Reiki nədir? Reiki ilə o sözün ə, tərcüməsi yaşam enerjisidir. Hər yerdə var olan bir enerji, universal enerji adlandırılır və Bu enerji əslində hər kəsin istifadə edə biləcəyi bir enerjidir. Bunu fərqli cür adlandırırlar, qi adlandırırlar, qi adlandırırlar. Bir çox adlar verilir. Ümumi götürsək, bu yaşam enerjisidir. Yəni Reiki yaşam enerjisidir və hər birimizə lazım olan bir enerjidir. Hər birimizin əslində istifadə etdiyimiz bir enerjidir. İnsanlarla münasibətdə, canlılarla münasibətdə, ümumi olaraq ətrafla münasibətdə hər birimiz bu enerjidən müəyyən qədər qaynaqlanırıq və bu enerjidən istifadə edə bilərik. Əslində biz doğulan zaman bu yaşam enerjisi hər birimizə verilir. Amma müəyyən dövrlər keçdikdən sonra insanlar başqa insanlarla ünsiyyətdə olduqca, başqa insanlarla münasibətdə olduqca Problemlərlə yaşadıqca bu enerjidən düzgün şəkildə istifadə edə bilmir. Bu enerjini düzgün şəkildə öz kanalına qəbul edə bilmir. Ona görə də bu enerjidən istifadə etmək üçün müəyyən o kanallara uyğunlanmaq lazımdır. Və bu kanala uyğunlanmaq üçün də xüsusi sistemlər var. Ümumiyyətlə Reiki ilə bağlı ilk dəfə bilgiler Tibetdə aşkar olunmuşdu. Mikael Usui tərəfindən bu enerji aşkara çıxarılmışdı. Əslində bu enerji hər zaman var olub, hər zaman olub. Yəni dünya yaranandan bu enerji əslində olub. Amma fərqindəliyi olmuyuq ki, bu enerji necədir, bunu necə istifadə etmək olar. Amma Mikael Usui müəyyən öz üzərində təcrübələr apararaq, təkliyə çəkilərək, araşdırmalar apararaq Bu enerji kanalını özü üçün açmağı bacarıbdı. Və bu enerji kanalını açmağı bacardıqdan sonra bununla bağlı dərin birgilər əld etməyə başlayıb və ona müəyyən olub ki, Reiki enerjisi insanın həm fiziki, həm ruhən şəfalanması üçün çox önəmli bir enerjidir. Reiki kainatdakı ona saf enerjidir. Aha, bunu bayaq oxunmuşdu. Və beləliklə də bu enerjidən istifadə etməyə başlayıbdi. Bu enerjidən istifadə etdikcə çox gözəl nəticələr əld etməyə başlayıb. İlk öncə özünü şəfalandırıb, sonra ətrafda olan insanları, hadisələri şəfalandırmağa başlayıb və bunu etdikcə istəyir ki, bu kanaldan aldığı enerjini başqa insanlara da ötürsün ki, o insanlar da bu enerjidən istifadə etsinlər. Və beləliklə o kanallığı aldıqdan sonra öz kanalı ilə bu enerjini başqa insanlara da ötürməyə başlayıbdı. Beləliklə onun xüsusi bir məktəbi yaranmağa başlayıb və bu enerji kanalları insanlardan bir-birinə ötürülməyə başlayıbdı. Bəs bu necə ötürülüb? Bu uyumlamalar vasitəsilə ötürülübdi. O uyumlamalar vasitəsilə insanlar həmin o kanalını təkmilləşdirərək o enerjiləri daha yaxşı şəkildə qəbul etməyi bacarıblar. Amma bu da o qədər də asan bir şey deyil. Sadəcə mən uyumlamanı aldım və mən artıq bu enerjidən rahatlıqla istifadə edə bilərəm deyirsizsə də belə deyil. Biz o enerji kanalına uyumlandıqdan sonra gərək birinci öz kanallarımızı da təmizləməyi bacarırıq. Və buna görə də biz öz üzərimizdə işləməliyik. Reiki həm də fərqindəliyimizi artıran bir enerjidir, bizim fokuslanmamızı artıran bir enerjidir. Bizim həm zehnimizi, həm ruhumuzu, həm fiziki bədənimizi daha da yaxşılaşdırmaq üçün bu enerjidən istifadə edərək biz çox böyük şəfa halları əldə edə bilərik. Bəs uyumlanma nə deməkdir? Uyumlanma hər hansı bir insan o enerji kanalını artıq özündə açmağı bacarıbsa da və o enerjidən düzgün istifadə edirsə də, o xüsusi üsul vasitəsilə başqasını da o kanala uyğunlaya bilər. Və bunu biz Reiki təlimində daha ətraflı danışırıq. O uyumlamaları necə edə bilərik? O uyumlamalar bizdə necə təsirlərə malikdir? Bunların hamısının təlimində biz danışırıq. Və o uyumlamanı alan insanlar həmin o enerji kanalından hər zaman istifadə et etməyi bacaracaqlar. Və bu istifadə bir çox şəfalara onun nail olmasına gətirib çıxara bilər. Ümumiyyətlə biz bilirik ki, insan, bütün canlılar, bütün cansızlar əslində enerji ilə təkmilləşmiş bir sistemlərdir. Yəni əslində hər birimiz enerjiyik. Kainatda hər şey enerjidir. Və bu enerjilər düzgün istiqamətlənməyəndə problemlər ortaya çıxa bilər. Biz öz enerjimizi düzgün şəkildə istifadə etməyəndə O bizdə fəsadlara səbəb olur. Bəzən olur ki insanlar bu xəstələnə bilər, müəyyən psixoloji problemlər yarana bilər, müəyyən işlərimizdə problemlər yarana bilər. Bu onu göstərir ki, bizim enerjimizdə blokajlar, tıxanıqlar yarana bilər. Yəni bu enerjilər düzgün şəkildə artıq öz yönünü tapa bilmir və ya hətta bu enerjidə hansısa bir maniyələr var ki, düzgün axa bilmir. Həmin bu reki ilə biz bu enerjilərin həm axışını düzgün istiqamətləndirə bilərik, həm orada blokajları təmizləyə bilərik, həm ümumi olaraq orada nə maniyələr varsa da, o nə kirlənmələr varsa da bizim enerjimizdə onları təmizləyə bilərik, həm özümüzün enerjimizi təmizləyə bilərik, həm başqalarının enerjisini təmizləyə bilərik. Buna görə də mən özüm bu reki təlimi almışam. Və bu aldığım Reiki təlimi ilə əvvəl öz üzərimdə işləmişəm. Öz üzərimdə işləyib öz kanallarımı şəfalandırmışam. Bunu etdikdən sonra isə artıq mən başqalarına bu enerjini ötürməyi öyrənmişəm və beləliklə başqalarının da şəfa alınmasına bir vəsilə olmuşam, kanallıq yolu ilə. Həmçinin bunu bu enerji uyğunlamaları ilə başqalarına da bu enerji uyumlamasını ötürərək onların da bu şəfa sistemini öyrənməsinə vəsilə olmuşam. Və həmçinin hal-hazırda mən Reiki təlimi başlamışam, yeni bir Reiki təlimi başlamışam. İnşallah ki 17 yanvarda bizim təlimimiz başlayacaqdır. Və bu təlimdə də yenidən 108 günlük bir təlimdir. Kimlər ki bu Reiki enerjisindən istifadə etmək istəyir, həm özünü, həm başqalarını şəfalandırmaq istəyir, bu təlimi ala bilərsiz və bu enerjidən yaxşı şəkildə istifadə edə bilərsiniz. Dədim kimi, insanın ümumiyyətlə özünün ətrafında da bir aurası var, enerji bədəni var və bizim bu enerji bədənimiz ətrafdan bizə gələn hər hansı bir təsirləri ilk öncə özü filtirdən keçir. Və bundan sonra nələrsə bizim fiziki bədənimizə daxil olur. Və bizim enerji bədənimizdə o gələn o nələrsə varsa, neqativliklər varsa da, onlar gəlib qalırsa da və müəyyən müddət keçdikdən sonra artıq insanın enerji bədəni necə deyim o bir bir şey nə qədər təzyiq olur olur, artıq o yıpranır tüklər demiş. Bu zaman nə baş verir? O bizim enerji bədənimizdə olan o maniyələr, o neqativ nələrsə varsa da o bizim fiziki bədənimizə keçə bilər. O zaman bizdə həm xəstəliklər yaranıla bilər, hansısa bir problemlər yaranıla bilər. Və buna görə də Reiki şəfa sistemi ilə biz enerji bədənimizi birincidən şəfahlandıra bilərik və şəfahlandırdıqca biz həmçinin xəstəliklərimizin də qarşısını ala bilərik. Amma bəzən olur ki, artıq xəst, insan xəstələnir, o enerji bədənindən də keçir o bizə olan o təsirlər və insan xəstələnir. Belə olanda hətta reki enerjisi ilə müəyyən xəstəlikləri belə şəfa qalandırmaq mümkündür. Ardıcıl seanslar etməklə bu xəstəlikləri şəfa qalandırmaq da mümkündür. Amma təbii ki, həkim müalicəsi ilə yanaşı rekin özü müalicə vasitəsi deyil. Biz onu alternativ olaraq istifadə edirik enerji bədənimizi şəfalandırmaq üçün istifadə edirik. Və bir çox problemlərimizin qaynağı enerjimizin kirlənməsi ilə olduğu üçün, o bizim enerji bədənimiz şəfalandırdıqca, o fiziki bədənə də şəfalanmalar istərsəmiz təsir edir. Və beləliklə də bizim o enerji bədənimizin şəfalanması fiziki bədənimizin şəfalanmasına gətirib çıxardır və bizim də yaxşı şəkildə özümüzü hiss etməyimizə, o xəstəliklərimizin də şəfalanmasına gətirib çıxarda bilər. Reiki nələrə faydalıdır. Gəlin istəyirəm, e, o bayaq bilirəm deyənlər var ha, onlar orada yazsınlar. Reiki nələrə faydalıdır? Və məndən siyas almısınızsa, hansısa maratonunda Reiki enerjisini qəbul etmisinizsə də, aldığınız o Reiki enerjisi sizə nələrə fayda veribdi? Gəlin orada siz yazın, sonra da mən sizlə bölüşəcəyəm Reiki nələrə faydalıdır. Baxaq görək burada nə yazmısınız. Möhtəşəmsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Hər vaxtınız xeyir. Aha. Reiki nələrə faydalıdır və yoxsa da əgər siz mənim vasitəmlə mənim kanallığımla Reiki enerji seansını qəbul etmisinizsə də sizlərə hansı faydaları veribdi bu? Buyurun, bölüşün. Valla nə səhətind demiş. Bilənlər bilməyənləri öyrətsin. <laughs> Anur xanımın səsi niyə partla gəlir? Dəyiyim kimi Instagramda problemlər var. Arada bu dəyişirsə, sonra düzəlir. Narahat olmayın, düzələcək. Yəni tək mənimlə bağlı olan bir şey deyil də, bu ə, hər kəsdə olur. Canlı yayımlara qoşuluram, görürəm ki, arada bu səs dəyişir, sonra düzəlir. Nəsə müəyyən, yəqin ki, nələrsə var ki, bu baş verir. Səsim düzələndə orada yazın ki, səsiniz düzəldi. Aha, buyurun, cavablandırın görək. Hə, olur elə, düzələcəkdi. Arada qalınlaşmalar gedir səs, nəsə qalını. Hə, ay sağ ol. Reiki düşüncələrin təmizlənməsində, blokajların açılmasında yaxşıdır. Əla Nurlan xanım yazıb. Çox gözəl. Reiki seans alanlar, sizdə hansı faydalar olur? Çakraların balanslaşmasına səbəb olur. Bəli. İndi çakraları çox adam bilməyə bilər. Ona görə mən ümumi şəkildə dedim, amma bəli, çakraların balanslaşmasında reiki çox möhtəşəmdir. Çakralar bizim enerji bədənimizdə olan mərkəzlərdir. Bu haqqında da sizə məlumat verim ki, bilməyənlər bilsinlər. Və bizim o enerji mərkəzlərimiz bizim endokrin sistemimizlə əlaqəlidir, bizim hormonlarımızla əlaqəlidir. Burada mən həm də kimya biologiya müəllimiyəm və bunların hər biri əlaqəlidir. Yəni bunları da sizə çatdırmaq istəyirəm. Və o hormonal vəzillər Əslində onlar da bizim həm ruh halımızı, həm fiziki durumumuzu idarə edir. Onlarla da əlaqəlidir. Sizinlə qoşulduğum seanslardan sonra düşüncələrim dəyişir, problemlərə verdiyim reaksiyalar çox dəyişir. Nə gözəl, daha gözəl nələr mümkün ruzi yollarının açılmasına səbəb olar. Bəli, əgər bizim bolluq bərəkətimizlə bağlı problemlərimiz varsa da, bu da bizim hansısa enerji blokajlarımızın olduğunu göstərir ki, hansısa çakramızda tıxanılığın olduğunu göstərə bilər ki, və bu çakralarda balanslaşma gedəndə istər istəməz bizdə o bolluq bərəkət kanalları da açıla bilər. Aha. Və bizim reiki ilə bağlı elə bir seansımız da olmuşdu, düşünürəm ki, <coughs> Bölüşün sizdə, ərikə başqa nələrə faydalıdır? Məndə oxuyum sizin yazıqlarınızı. <coughs> Xəsim indi necə gəlir? Normallaşdı yoxsa bayaqki kimidir? Müxtəlif xəstəliklərin şəfalanmasına səbəb olur. Bayaqda dediyim kimi, əslində reiki e, müalicə vasitəsi deyil, amma reiki müalicə ilə yanaşır, yəni tibbi müalicə ilə yanaşı çox gözəl nəticələr verir. Hə, birdən qalınlaşır da, bilmirəm, bu niyə belə olur? düzələr inşallah. Düzələndə deyin, qoy biraz ürəyim rahatlaşsın. Adam öz də narahat olur. Keçən dəfər mən qoşulmuşdum bir canlı yayıma. Xanımın səsi əslində nəzif bir səsi. Birdən birəsə səsi necə qalanlaşdısa da amma müəyyən vaxtdan sonra düzəldi. İnşallah ki, düzələr yenə də. Həmçinin hərəkət vasitəsi ilə biz öz fərqindəliyimizi artıra bilərik. Misal üçün, düzəldi. Ay çox sağ olun, təşəkkür edirəm. Misal üçün, bəzən olur ki, bir problemimiz olur. O problemin əslində nədən qaynaqlandığını, qaynaqlandığını biz görə bilmirik. Və Reiki ilə bu seansı elədikcə, sanki biz sanki bizim şuurumuz açılır. Və şuurumuz açıldıqca, biz əslində əlimizin altında olan o həll yollarını tapa bilərik, problemin qaynağını görə bilərik. Yəni Reiki insanın fərqindəliyini çox inkişaf elətir, çox artırır. Görmədiyin şeyləri görməyə səbəb ola bilər. Necə deyim, əslində problem gördüyümüz şeylərin problem olmadığının bəzən fərqində oluruq. Hər bir şeyə baxışımızı dəyişə bilərik. Niyə? Çünki bizim enerjimiz yeniləndikcə, enerjimiz təmizləndikcə bizim o sanki gözümüz açılır. Görmədiklərimizi görürük. Bu ən gözəl bir şeydir. Düzdür, boluq bərəkətə də kömək eləyir, nə bilim fiziki şəfaımıza da kömək olur və mən bunu maratonlarda da həmişə deyirəm. İnsanın fərqindəliyi olanda insan çıxış yollarını daha asanlıqla tapa bilir, insan problemlərin həllini daha rahat tapa bilir, özünü görə bilir. Çox çox insan bəzən özündə olanları görə bilmir. Və özündə olanları görə bilməyəndə başdır insanlar günahlandırmağa, hər kəsi günahlandırmağa bəzən qurban şuurunda qalır. Bəzən ıı, hər şeyə yəni hamı səhvdir, mən düzəm deyir. Amma sən artıq özünün üzərində işlədikcə, işlədikcə özündə olan səhvləri də tapıb şəfəlandırmaq bacarırsan, başqalarını da başqa gözlə görməyə bacarırsan, görmədiklərimizi görməyə başlayırıq. Bəli, aha, doğru elədir. Ona görə də Yəni bu enerji sistemi mistik bir şey deyil əslində. Əslində elə bizim özümüzün almalı olduğumuz bir şeydir. Hamının almalı olduğu bir şeydir və çox möcüzəvi bir enerjidir. Yəni əslində insan bununla doğulub Yaradandan bizə gələn bir yaşam enerjisidir bu. Və hər birimiz bu enerjidən istifadə etməyi bacarmalıyıq. Amma təəssüflər olsun ki, bacara bilmirik. Özümüzə fokuslana bilmirik. Bu enerjidən düzgün istifadə edə bilmirik. Maddi şeylərə o qədər başımız qarışır ki, fərqindəliyimizi artıra bilmirik. Gözümüz bəzi şeylərə o qədər yönəlir ki, əslində olan şeyləri görmürük. Və reki ilə biz bunları görməyə bacarırıq. Və ona görə də Riki təlimində ilk olaraq biz özümüzlə işləyirik. İlk olaraq 21 gün sırf özümüzə seanslar edirik. Çox düz deyirsiz. Və bu seansları özümüzə etdikcə o qədər insanda şəfəflənmələr gedir. O qədər insan dünya baxışları dəyişir, özünə baxışı dəyişir, hadisələrə baxışı dəyişir. Və sən artıq əvvəlki sən olmursan, tamam başqa bir insan olursan. Bu şəfa sistemindən keçməsən, sən başqalarına seans edə bilməzsən. Ona görə sırf mən uyumlamanı aldım. Bitdi deyə bir şey yoxdur. Sən birinci özünü şəfalandırmalısan. O deri özünə omaçıya bilmir, başqasına əl çəkir. Sən özünün şəfaanı təmin etməsən, başqana başqasına sən o şəfaanı ötürə bilməyəcəksən. Ona görə də mütləq biz Reiki təlimində ilk özümüzü şəfalandırırıq. Və burdan dediyim kimi elan edirəm sizə Ayın 17-sində bizim reiki təlimimiz başlayacaqdır. 108 günlük təlimdir. Bu təlimə arzə edənlər yazıla bilər və reiki ilə daha yaxından tanış ola bilər. Mən indi sizə reiki haqqında müəyyən məlumatlar verdim. Bunlar sizin üçün biraz fərqli bir fərqli cür səslənə bilər ki, hə bu necə enerjidir ki, hər şeyi şəfəalandırır, hər şeyə faydalıdır, hər şeyi dəyişir. Yəni kənardan baxanda sizin üçün başqa cür əl çatmaz görünə bilər. Amma insan özü bunu etdikcə, özünə tətbiq etdikcə görürsən ki, doğrudan da bu necə bir şəfalı enerji imiş. Hətta siz buradan məndən siyasətlər almışsınız, bu bunları görmüsünüz də özünüzdə, məsələn, hansısa faydaları görmüsünüz. Amma özünüz o təlimi alsaz və özünüz bunları hər dəfə tətbiq getdikcə daha çox faydalar ala biləcəksiniz. Özümlə bağlı deyə bilərəm ki, məsəl üçün mən bu təlimi aldım və məndə nələr oldu? Mən bu təlimi aldıqdan sonra 21 gün özlərimdə işlədim. Dəyiyim ki, özümə seanslar etdim. Yəni orada hər gün 1 və yaxud da 2 seans özün üçün etmək olardı. Bəzən olurdu 1, bəzən olurdu gündə 2 dəfə seans edirdim. Bu birinci məndə nəyə fayda verdi? Sərf özümə fokuslanmağıma, özümə zaman ayırmağıma gətirib çıxartdı. O boyda qarşıqlığının içində, o boyda maddi problemlər, nə bilim, ailə problemləri, iş, güc, hər şey. O qədər biz onlara yönəlirik ki, özümüzə vaxt ayırmırıq. Sərfən mən özümə birinci yönəldim. 40 dəqiqə mən özümlə məşğul olmalıyam. Və 40 dəqiqə sən özünlə məşğul olsan, özünə o seansı edirsən, başlayırsan düşüncələrini dəyiştirməyə, fokuslanırsan özünə, özünü təkmilləşdirsən, özündə görmədiklərini görməyə başlayırsan. Niyə mən beləyəm? Niyə bu şey məndə belədir? Baş güysən fərqli-fərqli suallar verməyə. Həyat nə üçün lazımdır? Yəni fərqindəliyin dərhal da artmağa başlayır və sən özündə maneə gördüyün şeylərə adi yanaşmağa başlayırsan. Dirənc göstərməsən heç nə. Bu mütləq olsun demirsən, bu olmalıdır demirsən. Bu niyə belə oldu demirsən, deyirsən, demək bunun bir hikməti var ki, bu oldu. Tamam, sənin düşüncələrin, o enerjilərin şəfəqləndikcə düşüncələrin başlayır dəyişməyə daha rahat olmağa başlayırsan. Reiki-nin prinsipləri var, 5 əsas prinsipi var. O əsas 5 prinsipləri həyatına daxil etdikcə sənin o keçirdiyin narahatlıqlar azalmağa başlayır, dərginliklərinin azalmağa başlayır. Bəzən olur insan ə, hər şeyi tələskənliklə etmək istəyir. O tələskənliklərinin azalmağa başlayır. Yəni tamam dəyişimlər gedir səndə. Bəzən olur negativ baxdığın şeylər öz-özünə həll olmağa başlayır. Yəni o qədər gözəl bir şeydir ki, bunu deməklə siz tam da yəni çatdıra bilməyəcəm sizə ki, bu nə deməkdir? Özünüz yaşadıqca görəcəksiniz ki, bu necə gözəl bir şeydir. 21 gün bunu etdikdən sonra artıq o 21 günün özündə də sizdə də dəyişimlər getməyə başlayır. O 21 gün bitəndən sonra da tamamilə doğrudur. Bəli, Mənzər xan, elədir yəqin ki, siz alırsınız təlimi. 21 gündən sonra da siz o dəyişimlər yaşamğa başlayırsınız və bu dəyişimlər getdikcə, sizin kanallarınız təmizləndikcə, sizin maddi durumunuz yaxşılaşmağa başlayır, sizin ruh halınız yaxşılaşmağa başlayır, işləriniz daha yaxşı getməyə başlayır. Mənim kimi çılğın, aqressiv birini tamlığa çevirir. <laughs> Həm özünüz fanvığa çevrilə bilərsiniz, həm ətrafınızda münasibətli olduğunuz insanlar şəfəalanmağa başlayır. Siz şəfəalandıqca, sizin münasibətləriniz də şəfəalanır. İnsanlarla necə ki yola getmədiyiniz insanlarla birdən birə yola getməyə başlayırsınız, çünki sizin baxışınız da həşiraxı Anir xanım, simvollarda keçəcəksiniz. Simvollar ikinci təlimin ikinci mərhələsində olan bir şeylərdir və onun xüsusi uyumlamasını siz almasanız ki, o simvollardan yaxşı şəkildə istifadə edəsiniz. Bunların hamısı dediyim kimi 108 günlük bir təlimdir. Bəli, o təlimdə simvollar kisidə keçilir. Simvollar, kristallar, fərqli şəfalanma üsulları, məsəl üçün travmaların şəfalanması, məsəl üçün münasibətlərin şəffaflanması, yaş dövrlərinin şəffaflanması, evin enerjisinin şəffaflanması, ə qorxuların şəfəalanması, yəni bir çox mövzular var ki, orada mənim təəlimlə bağlı elanımda, orada nələrin şəfəalanması varsa da, onlar hamısı var. Kimlər təəlimlə maraqlanacaqsa da, mən qrupda elanı paylaşacağam və siz orada baxıb görərsiz ki, reiki nələri şəfəalandırır. Maddi vəziyyətin şəfəalanması, maddi blokajların şəfəalanması, işlə bağlı problemlərimizin şəfəalanması. Bütün bunların hər biri ilə bağlı tək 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 mən sizə məlumatlar paylaşacağam. Bunları izah edəcəm. Bizim master classlarımız olacaqdı. Həqiqətən möcüzədir. Master classlarımızda mən sizə necə seans etmək lazımdır, bunları öyrədəcəm. Və yalnız mən FNF-dən Nülfər xanımdan almışam bu təlimi. Yalnız Mənim keçdiyim, Nülfər xanımın keçdiyi, yəni onundan öyrəndiyim bu təlimdə, çünki onundan alıb, onun tələbələri hamımız bunu bilirəm, mən də bilirəm. Yalnız Nülfər xanımın keçdiyi o təlimdə danışaraq necə reiki sians etmək olar, bunu öyrənəcəksiniz. Əslində reikidə bu yoxdur. Sadəcə enerjini ötürürsən və salam. Amma bu mənim verdiyim təlimdə, hansı ki Nülfər xanım bizə belə öyrətdi, siz Necə danışaraq seans edə bilərsiz, bunu öyrənəcəksiniz. Və burik enerjisindən necə istifadə edirik? Reiki enerjisindən dediyim ki, biz kanal olaraq istifadə edirik. Yaradandan gələn o enerjini öz kanalımızdan keçirərək əllər vasitəsilə başqasına ötürə bilərik. Yəni Reiki necə ötürülür? Bizim kanallarımız vasitəsilə əllərimizdən başqasına ötürülür. Bunu biz uzaqdan da edə bilərik. Həmçinin yanımızda olan insana da edə bilərik. İlk öncə özümüzə seans etməyi öyrənirik. Əllərimiz vasitəsilə bədəndə olan fərqli hissələrə əllərimizi qoymaqla o enerjini özümüzə ötürürük. Deyirəm ki, birinci 21 günməl özümə seans etdim. Reiki-nin təlimi siz alanda birinci mərhələsində özünüzə necə təlim, özünüzə necə seans edə bilərsiniz, bunları öyrənəcəksiniz. Hansı nöqtələr var ki, bizim bədənimizdə, əllərimizi hansı hissələrə necə qoymalıyıq və bu enerjini özümüzə necə ötürməliyik? Bunların hamısını siz təlimdə öyrənəcəksiniz. Bundan sonra özünüzə seans etməyi öyrəndikdən sonra 21 gün özünüzə seanslar edəcəksiniz. 21 gün özünüzə seans etdikdən sonra ikinci mərhələdə artıq siz uzaqdan şəfa ötürməyi öyrənəcəksiniz. Həm başqalarına yaxından əllərinizlə siyasət etməyi öyrənəcəksiz həm başqalarına uzaqdan siyasət etməyi öyrənəcəksiz. Bu lap əladır. Həqiqətən də əladır. Deməklə olmur, bunu tətbiq etdikcə insan onu yaşadıqca görür ki, bu necə gözəl bir şeydir. Hətta insanlar çoxsu buna inanmırlar. Məsələn, mənim ətrafımda məni tanıyanlar insanlar var idi ki, hətta yaxınlarım belə buna inanmırdılar. Amma mən bunu tətbiq etdikcə, onlar bu nəticələri gördükcə artıq bir problemləri olanda gəlirlər ki, nə olar? Mənə seans elə də görüm necə olacaq? Məsələn, mən atama seanslar edirəm. Mən həyat yoldaşıma seanslar edirəm. Mən bacıma seanslar edirəm. Öz əzizlərimə mən bu seansları edirəm və çox gözəl nəticələri olub. Fərqli mövzularda mən onlara seanslar etmişəm və fərqli də nəticələri olub. Sərf öz yoldaşıma onun ıı, müalicəsi ilə əlaqəli mən həm də onu seanslar edirdim və o əməliyyat olunmalı idi. Olunmalı idi deyərkən, yəni həkim ona müalicə edirdi və demişdi ki, əməliyyat oluna bilər. Bunun təhlükəsi var. Onunla paralel mən ona seanslar etdim və artıq onun əməliyyata heç bir ehtiyacı qalmadı. Müalicəsini yenə də aldı və həmçinin də seansları aldı və onun əməliyyata ehtiyacı olmadı. Öz övladıma seanslar edirəm. Öz övlad. Baxın, analar Burda ana olanlar varsa da, sırf elə öz övladınızı şəfalandırmaq üçün bu seansı alın. Bu təlimi alın ki, istədiyiniz vaxt bu enerjidən istifadə edib öz övladlarınızı şəfalandirasınız. Məsəl üçün mənim övladlarımda bir qrip olanda, bir şey olanda mən həmin dəqiqə onlara seans edirəm. Lazım olanda dərmanımı alıram, müalicəmi edirəm. Amma mən onlara seans edəndə onlar daha tez, daha asanlıqla sağalırlar. Ağırlaşmış formada keçirmirlər onlar bu ıı, xəstəlikləri. Oğlumun bəzən olur diş ağrıyır. Mən ona seans edirəm, onun dişi sakitləşir. Yenə də deyirəm, müalicənizi yenə də edin. Paralel şəkildə bu enerjini ötrün. Həmçinin reki enerjisi vasitəsilə biz dərmanlara da enerji ötürə bilərik. Bişirdiyimiz yeməyə də enerji ötürə bilərik. O onu daha yaxşı şəkildə edir. Dərmanların bilirsiniz ki, hər bir dərmanın yan təsirləri var. Yan təsirlərinin e, bizə problem yaratmamasına səbəb ola bilər. Dərmandır. İçməmişdən qabaq onu bir dəfə reki enerjisi ilə şəfalandırsınız və içirsiniz. Bu sizə daha yaxşı təsir edir. Və hətta bəzən dərmana ehtiyac qalmadan belə reki enerjisi, sırf enerji bədəndə olan problemlə qaynaqlandığı üçün sənin yaxşılaşmağına gətirib çıxarda bilir. Bir dəfə mənim oğlumun qızdırması var idi, həmin vaxtda evdə Nurofenim yox idi. Mən sırf ona seanslar elədim. Gecə vaxtı idi. Seanslar elədim və o yatdı və tərlədi. Özüm də belə qaldım ki, yəni inanmazdım ki, bu dərəcədə olar da, yəni ki. Qızdırması belə düşdü. Yəni Çox gözəl bir enerjidir və nə zaman necə təsir etdiyini də tam demək olmaz ki, nə zaman bu necə təsir edəcəkdir. Yəni analar bu təlimi almaqla siz öz övladlarınızı sanki əlinizdə olan bir dərmandır da, yaradandan gələn bu enerjini istənilən vaxt ona bu seansı edərək onun şəfalanmasına gətirib çıxarda bilərsiniz. Hal-hazırda da bilirsiniz ki, nə qədər bu mövsümlə əlaqədar nə qədər xəstəliklər yayılır və elə o enerjidən istifadə etməklə onun daha asan, daha yaxşı şəfalanmasına səbəb ola bilərsiz. Və dediyim kimi, o maddi problemlər ki, deyirik ya, siz özünüzü şəfalandırdıqca, o maddi problemlər özü yavaş-yavaş həll olmağa başlayır. Və yaxud da işlərinizdə olan nəsə bir problemlər olursa da, siz şəfalandıqca işlər özü yoluna getməyə başlayır. Sizin məqsədiniz hansısa bir maddi şəfalanma olmasın, hansısa bir e, fiziki bir problemin həlli olmasın ilk başlayanda. İlk başlayınca özünüzün fərqindarlığınızı artırın, özünüzün ruh halınızı şəfəqləndirin və bunları etdikcə o bisi şeylər özlərindən gəlməyə başlayacaq və düzəlməyə başlayacaqdır. Dəyiyim kimi ikinci mərhələdə biz nə edirik? İkinci mərhələdə biz öyrənirik başkalarına seans etməyi, uzaqdan seans etməyi, evin təmizlənməsi, enerjisinin təmizlənməsi. Bəzən olur ki, hər hansı bir evə, xüsusilə insanlar gəlir, onlardan biz neqativ enerjilər ala bilərik və onlar bizə təsir edir. Bu zaman bir dəfə evin enerjisini təmizləyirik və bu onların enerjisindən şəfalanmamıza gətirib çıxarır də bir. Təzə ev alanda, evdə hər hansı bir insan öləndə, orada istərsiz deməz fərqli ağır enerjilər qalır və bu enerjiləri Reiki ilə şəfalandırmaq mümkündür və nəsibətlərin dediyim kimi şəfəalanması mümkündür. Yaş dövrlərinin şəfəalanması mümkündür. Bir çox psixoloji problemlərin şəfəalanması mümkündür. Bunların hamısını reiki ilə etmək mümkündür. Orda elan var, elanda bunların hamısı var. Yəni indi yadıma düşənləri mən sizinlə bölüşürəm. Bu enerjidən istifadə etməklə hər şeyə şəfa tapmaq mümkündür. Və həmçinin Bunu istənilən yaş dövründə olan insanlara etmək olar. Bəzi şəfa sistemləri var ki, onları müəyyən yaş dövründə olan insanlara etmək olar. Amma reiki enerjisini çağılıqdan tutmuş hər bir insana etmək olar. Məsəl üçün mənim 5 aylıq övladım var. Mən ona reiki enerjisi seansını edirəm. Baxıram nə zaman narahat olanda, özünü yaxşı hiss etməyəndə mən ona enerji açıram və ona rekinerisini ötürürəm və baxıram ki, o rahatlayır. O yaxşı hiss eləyir özünü. Həqiqətən də möcüzədir. Yəni ona görə deyirəm ki, analar bu enerjidən istifadə etsinlər. Yəni istənilən yaş dövründə olan insana, cavanının, tutmuş uşağının, tutmuş qocasına kimi bu enerjini ötürmək olar. Danışarılıq enerji sessiyası isə bu bir başqa bir şeydir. Yəni bunu öyrənmək, bunu tətbiq etmək onu göstərir ki, sən onsuz da sən bu enerjini ötürürsən, amma o danışanda sən orada olan problemi ortaya çıxarda bilirsən ki, o yaşadığı hansı niyyəti e, sizə siyasətdə deyirsə də ki, bu niyyətimi şəfəqləşdirməsini istəyirəm. O problem nədir? Onu danışanda tapıb üzə çıxarda bilirsən. Hər bir halda sən danışmasan belə, sən ona enerji ötürməklə onu şəfəqləndirsən, Allah sağ xalasın, çox sağ ol, təşəkkür edirəm. Yəni danışmasan belə sən sadəcə əllərinlə enerji ötürərək o seansı etdin. Amma danışaraq seans etməklə o fərqində olur ki, mənim bu problemim var imiş ki. Demək buna görə məndə bu nəsə alınmır, nəsə bir şeydir. Yəni bunu danışaraq tapıb fərqində olub göstərmək mümkün olur. Hər bir halda amma danışmasan belə sən bu seansı edərək şəfalanmanı apara bilərsən. Və şəfalanı şəfalanmanı aparan o seansı edən insan deyil. O yaradandan gələn bir enerjidir. Sən sadəcə bir vasitəsən, sadəcə bir kanalsan və o enerjini ötürərək o insanın şəfasına vasitə olursan, vəsilə olursan. Bunun hər biri yaradandan gələn bir enerjidir. Bəzən soruşurlar ki, bəs bu ruhiki enerjisi İslam'a zidd deyil ki, Mən özüm də namaz qalıram, ibadət edirəm, əksinə. Biz çoxumuz ibadətlərimizi edəndə fikrimiz harasa gedir, başqa yerlərə gedir, ağlımıza nələrsə gəlir. Siz özünüzə reiki sessiyalar etdikcə, öz fərqindəliyinizi artırdıqca, fokuslanmağınızı artırdıqca, namazlarda daha yaxşı fokuslanmağı öyrənəcəksiniz. İbadətlərinizi daha yaxşı edə biləcəksiniz. Bu əslində fərqi yoxdur. Reiki ümumiyyətlə din deyil, dindən aslı bir şey deyil. Amma siz hansı dindəsizsə də, nə ilə məşğulsunuzsa da, bu enerjidən istifadə etməklə onu daha yaxşı edə bilərsiniz. Yəni reyk enerjisi İslamla zidd olan bir şey deyil. Hər hansı bir din deyil, dinlə əlaqəli olan bir şey deyil. Bu sadəcə bir enerji sistemidir. Yaradandan gələn bir enerjidir və biz bunu istifadə edərək özümüzdə olan şeyləri daha da yaxşılaşdıra bilərik. Belə, nəsə suallarınız varsa verə bilərsiniz reyk ilə bağlı. Reikinin faydalarından müəyyən hissələrini mən sizlə bölüşdüm. Reiki-dən necə istifadə edə bilərik, bunu mən sizinlə bölüşdüm. Və uyumlanma nədir, bunu mən sizinlə bölüşdüm. Uyumlanmadan necə istifadə edə bilərik? Həmin o təlimdə mən sizə dedim ki, 108 günlük bir təlimdir. Bu təlimdə siz uyumlanmanı elə başlanğıcdan alacaqsınız təlimi alanda. Birinci sizə uyumlanma olunur. O uyumlanma olunur ki, siz artıq o kanala qoşulub o kanaldan istifadə edə bilərsiniz. Bu enerji dediyim kimi hər birimizin əslində istifadə edə biləcəyimiz bir enerji. Necə ki bir radio götürəndə, radioda müəyyən kanallar var. O radionu əslində hər kəs istifadə edə bilər. Amma o radioda o səsləri sən necə eşidib qəbul edə bilərsən? Düzgün o kanalı qoşmalısan ki, ordakı o radiodakı oradan gələn o səsləri düzgün şəkildə eşidə biləcəksən. Radio ra ra olmasın, televizor olsun. O kanala sən düzgün qoşulmasan, o var olan kanalda olan görüntüləri sən görməyəcəksən. Bu enerjidə onu kimidir. Sən o kanala düzgün qoşulandan sonra sən ondan daha yaxşı istifadə edə biləcəksən. Ona görə də uyumlanma bizim o kanala düzgün qoşulmağımız üçündür. Artıq uyumlanmanı edəndən sonra biz o kanala qoşuluruq və o kanaldan özümüzə lazım olan şəkildə istifadə edirik. Həm özümüzə, həm də başqalarına bu kanaldan istifadə edərək o enerjini ötürə bilərik. Və beləliklə də lazım olan nələr varsa da onların şəfəflənməsi üçün bu enerji bizə kömək edir. Belə nəsə sualınız varsa, demədiyim, orada yazdığım mövzulardan demədiyim nəsə varsa, ora yazın, mən sizə izah edim. Düşünürəm ki, dediklərimin hər birini orada sizə yazmışdım ki, nələr haqqında məlumat verəcəyəm. Bunların hər biri ilə bağlı sizə məlumat verdim. Başqa öyrənmək istədiyiniz nəsə varsa da, suallarınızı yaza bilərsiniz. Təhsillə bağlı suallarınızı yaza bilərsiniz, mən sizə cavablandıraram. Səsim indi necə gəlir? Yaxşıdır yoxsa yenə qalınlaşıb? Yeni gələnlər, xoş gəldiniz. Biz reiki haqqında danışırdıq. Reiki ilə necə şəfa ala bilərik bununla bağlı danışırdıq. Suallarınız varsa verə bilərsiniz. Səsimi eşidirsizmi? Aha, dəyişir testis. Aha, buyurun, nə isə sualınız varsa, verə bilərsiniz suallarınızı. Hə, bir də onu deyim ki, Reiki nə ritual deyil. Reiki nə bilim, nəsə bir qeyri-adi bir şey deyil. Reiki hər yerdə var olan bir şeydir və hər kəsin istifadə edə biləcəyi bir şeydir. Hə, canlı donur. Olur, indi texnik, texniki qüsurlardır. Donanda siz deyin, mən gəyəndə baxım. Bu qapını açın bəki, ola bilər setdə nəsə problem olur. Aha. Buyurun, suallarınızı verin, suallarınıza cavablayım. Ümumiyyətlə, reiki ilə bağlı danışdıqlarım sizə aydın oldumu? Bu biliklərdən bildikləriniz mi var idi, mi? Bilmədik, bilmədiyiniz yeni nələrsə öyrəndinizsə, ora yaza bilərsiz. Bax, bu gün mənim danışdıqlarımla yeni nələrə öyrəndiniz? Bölüşə bilərsiz burada. Və kimlər istəyər təlimə qoşulmaq, yaza bilərsiz ayın 17-si. 17 yanvar bizim artıq təlimimiz başlayacaq. Qeydiyyat üçün mən ə, çox az adam götürəcəm. Çünki ə, burada mən sizə ev tapşırıqları verəcəm və o ev tapşırıqlarını yoxlayacağam. Ona görə də mən çox insanla işləmək istəmirəm. Bu bir enerji sistemidir və çox insanla ə, işləyib necə gəldi işləmək istəmirəm az bir insan götürəcəm ki, onlarla daha yaxşı işləyim və onlar bu təlimi keçəndən sonra sırf burada öyrənmədikləri heçnə qalmasın, hər şeyi öyrənsinlər. Reiki enerjisinin göylə, torpaqla nə kimi əlaqəsi var? Reiki dediyim kimi yaradandan gələn bir enerjidir. Ümumiyyətlə torpaq hər bir şeyi balanslaşdıran bir şeydir. Torpaqlanma deyilən bir sistem var Reiki-də, bunu da biz edirik. Ümumiyyətlə hər hansı bir neqativ enerjilər olanda, nələrsə olanda deyirlər gedin torpaqda gəzin, sənin enerjin balanslaşsın. Ümumi yəni əlaqə deyəndə hər şeyin əlaqəli olan bir şeydir. Nəsə sualınız varsa verə bilərsiniz. Aha. Suallarınızı verə bilərsiniz. Kimlər təlimə qoşulmaq istəyir? Aha, buyurun. Bu gün burada nə öyrəndiniz və nələri bilirdiniz? Bu sizin üçün fərqli bir ıı, bilgi oldu. Yəni başqa gör bilirdiz, amma ıı, baxdınız ki, başqa gördü. Bölüşə bilərsiz fikirlərinizi. Təsəlim yaxşı gəlirmi? Burada yəqin ki, Reiki təlimi alanlar da var. Siz də öz biliklərinizi burada yaza bilərsiniz. Reiki, bəli, Reiki əvvəldən də dediyim kimi yaşam enerjisidir. Və biz bunu hər bir sahədə istifadə edə bilərik. Hər bir sahədə. Əslində bu enerji biz doğulanda bizimlə doğulur. Yəni doğulur deyərkən bizə verilən bir enerjidir. Hər insan yaşayırsa da bu enerji səndə var. Və biz dünyamızı dəyişəndə artıq bu enerji bizdən gedəcək. Bu bizim ruhumuzda olan bir enerjidir, bizim zehnimizdə olan bir enerjidir, fiziki bədənimizdə olan bir enerjidir. Bu bizim bütün bədənimizə yayılan bir enerjidir. Müəyyən mərhələlərlə bizə yayılan bir enerjidir. Dədim ki, bizim auramız ilk öncə auramızdan o enerjini qəbul edirik və sonra bu bizim özümüzə yayılır. Bütün enerjilər əslində balanslı olmalıdır insanda. İnsan balans halında olmalıdır. Reiki nə işdir? Bizi balansa gətirən bir enerjidir. Bizdə balanssızlıq olanda o problemlər üzə çıxmağa başlayır. Biz bu seanslarla özümüzü balanslaşdırmağı da öyrənirik. Ümumiyyətlə həyatda hər şey harmoniya içindədir, tarazlıq halındadır. O tarazlıq pozulanda istərsəmiz problemlər ortaya çıxır. Adi götürək dünyanın fırlanmasını. Dünya 1 saniyə belə fərqli fırlansa istənilən bir problemlər ortaya çıxa bilər. İnsan da onun kimi. Bir az balanssızlıq olanda bu problem kimi ortaya çıxa bilər və biz reiki sessiyalar etməklə öz balansımızı nizamlaya bilərik. Həmçinin, ə, bir şey də deyim sizə. Baxdım burada yadıma düşdü. Mənim üçün çox maraqlı oldu. Nə gözəl. Belə sizə dedik ki, insan enerji bədəni ilə əhatə olunub və hər bir enerjinin müxtəlif ıı, titrəşimləri, frekansları olur ki, bu frekansların aşağı və yaxud da yuxarı olması bizim ruhalımıza da təsir eləyir, fiziki halımıza da təsir edir. Ona görə də bizim nə qədər titrəşimimiz, frekansımız yüksək olsa, bizim üçün həyat daha yaxşı olar. Arzularımıza daha rahatlıqla çata bilərik, daha sağlam ola bilərik. Tam doğru qədər gözəl izah edirsiniz ki, çox sağ olun, təşəkkür edirəm. Və reiki seansları ilə biz öz frekansımızı da yüksəldə bilərik. Öz frekansımızı yüksəldikcə arzularımızın reallaşması bizim üçün daha asanlaşar. Daha sağlam olarıq, daha az xəstələnərik. Frekans aşağı düşən kimi insanlar daha çox xəstələnməyə başlayır. Nəsə istəyirsən, o alınmır. Amma sənin frekansın yüksəldikcə na baş verir. Sən istədiyin şeyi, o deyir, eyni titrəşimdə olan şeylər bir-birini cəlb edir. Və yüksək frekanslı olduğun üçün yüksək frekanslı şeyləri özünə cəlb etməyə başlayırsan, yüksək frekanslı insanları özünə cəlb etməyə başlayırsan, yüksək rekanslı hadisələri özünə cəlb etməyə başlayırsan və bu sənin həyatının da yaxşılaşmasına gətirib çıxarır. Annur xanım, əslində uşaq vaxtından bəri bu enerjidən böyüklərimizdən almışıq. Məlumatımız olmuyub. Dediyim kimi doğulandan bu enerji bizdə var. Böyüklərimizdə yox, yaradandan almışıq bu enerjini. Sadəcə bu enerjidən düzgün şəkildə istifadə etməyi bacarmırıq. Və bu təlimi almaqla, bu uyumlamaları almaqla siz bu enerjidən daha yaxşı istifadə etməyi öyrənmiş olacaqsınız və istənilən vaxt, istənilən yerdə bu enerjidən rahatlıqla istifadə edəcəksiniz. Bundan daha gözəl nə ola bilər? Və istəyirəm ki Əgər suallarınız yoxdursa, keçək şəfa enerjisinə. Burda olanlar, bugünkü təlimlə bağlı düşüncələrinizi burada yazın. Hər kəs yazsın, kimlər var və ad soyadınızı yazın. Biz təlimə başla, biz şəfa sessiyasına başlayacağıq. Bu enerji ilə bağlı, bu reiki ilə bağlı, hansısa sualınız varsa elə yaza bilərsiniz. Yenə yəni, cavablamağa hazıram. Sualınız yoxdusa da Təlimlə bağlı düşüncələrinizi yazın. Aynur xanımdan bu təlimi alsaz peşman olmasınız. Cəlil xanım mənim Reiki tələbəmdir. Sevimli tələbəmdir və Cəlil xanım ə, öz üzərində də tətbiq edibdi bunu. Bölüşə bilərsiniz Cəlil xanım təlimi alandan sonra özünüzdə hansı fərqindəliklər olub. Kimlər Şəfa enerjisini qəbul etmək istəyirsə, bir stəkan suyunuzu için gəlin. Nariye və Zehra. Bu gün nə öyrəndiniz? Yaza bilərsiniz orada. Əli Mirzay və Zaruba, çox təşəkkür edirəm. Siz çox sevirik. Çox sağ olun. Adlarınızı ürəyimdə oxuyacağam. Salam, yeni gənlər xoş gəldiniz. Enerjiə qoşuluram. Mən suyumu içmişəm əvvəldən. Enerjiə qoşulanda biz əllərimizi qaşı vəziyyətində qoyuruq və dərin nəfəslər alırıq. Bunu təlimdə daha ətraflı öyrənəcəksiniz. Daha ətraflı izah verdiyiniz üçün seans üçün çox sağ olun. Allah razı olsun Məmmədova Nərman. Məndə oxuyuram adlarınızı. Yenidə. Siz də dərinən nəfəs alıb verin. Adlarınızı görürəm, oxuyuram. İndi burada olanlar, demək ki, bu enerji seansını qəbul etməyə hazır olanlardır. Hər insana ıı, qismət olmur. Bəzən qəbul etmək çox istəsələr belə bəzən ala bilmirlər. Burdasızsa buna görə sevinin, özünüzə təşəkkür edin ki, bu şəraiti özünüzə yarada bildiniz. Sularınızı içmisizmi? Niyyət cümlənizi deyin, zəhmət olmasa. Hə, onu da deyim. Ümumiyyətlə hər bir şeydə niyyət olduğu kimi, reiki enerjisində də niyyət çox əhəmiyyətlidir. Təhsil alanında da, sians alanında da niyyətimizlə biz bunu aktivləşdirə bilərik. Sərf niyyətimizi deyirik və bundan sonra artıq o enerjini qəbul etməyimiz çox rahat olur. Bütünün və mənim ən yüksək xeyrimə hal-hazırda canlı şəkildə Burda məni izleyen və burda adını soyadını yazın. Bütün iştirakçıların ən yüksək xeyrinə, onların niyyətlərinin şəfa alınmasına niyyət edirəm. Bu mənim niyyətimdir. Sonra sizin üçün deyəcəm hansı niyyətidirsiz. Həyatımı müsbət yöndə dəyişmişəm, fərqindəliyim artıb, frekansım yüksəlib, baxış bucağım dəyişib. Aha, Rəli xanım mənim tələbəmdir və o təlimi aldıqdan sonra nələr əldə edib, onları bizlə bölüşdü. Çox sağ olun Rəli xanım. Bundan daha gözəl nələr ola bilər? Arzu edənlər siz də təlimi ala bilərsiz. Aha, adlarınızı yazın. Təşəkkür edirəm. Set gedir. Aha, adlarınızı oxuyuram. Set getsə belə narahat olmayın. Enerji sizin üçün aktiv olacaq. Yəni bu setdən aslı olan bir şey deyil ki, enerji onsuz da sizin üçün aktivləşəcək. Hər kəs niyyətlərini yazsın, ad soyadını yazsın və indi mən sizə niyyətinizi deyəcəm, öz niyyətinizi deməyin. Necədir? Məni yaxşı görürsüz? Zəhra xanım da donub get. Baxın görün sizdə necədir. Məni eşidirsiniz, görürsüz. Bu Instagram-da olan problemlərdir, tək məndə deyil də, yəni ki. Hətta bəzi ıı, iştirakçılar olur ki, açırlar, 10 dəqiqə sonra atır Instagram atır. Hələ mən şükür eləyirəm ki, atmayıbdı. Normal, əla. İndi isə siz niyyətlərinizi deyin. Mən dediyimi təkrar edirsiniz. Bütünün və mənim ən yüksək xeyrimə Aynur İsmayilova kanalı ilə gələn Reiki təmizlik və şəfa enerjisini qəbul edirəm. Orda yazın, qəbul edirəm. Yaxşıdır. Aha, şükürlər olsun. Əla, eşidilir. Qəbul edirəm yazın. Və bu enerji elə bir enerjidir ki, sizin icazəniz olmadan bu enerjini heç kəs sizə ötürə bilməz. Bəzən olur ki, kimsə mənə gəlir, deyir ki, "Oğlum evlənə bilmir. Bir ona enerji ötür qoy o evlənsin." Deyirəm ki, mən ona enerji ötürə bilmərəm. O özü bu siansı əgər almaq istəsə, alar. Mən ə, onun evlənməsi üçün nə şey edə bilmərəm. siz özünüz üçün seans ala bilərsiniz, hansısa istəyinizlə bağlı. Dolayısıyla əgər sizin istəyiniz xoşbəxt qayınana olmaqdsa da, bəlkə bu sizin üçün olacaq. Amma sırf oğlunuzla bağlı siz onun adından nəəsə istəyə bilməsiz mənimlə. Bir də körpə uşaqlarla bağlı seans onda, məsəl üçün kimsə xəstədirsə, hansısa uşaq xəstədirsə, 1 aylıqdır, 2 aylıqdır. Axı o özü qəbul eləyə bilmir. Onun anası əgər onun şəfalanması üçün məndən seans alırsa da, o deyə bilər ki, məsəl üçün mən övladım falan kəs üçün bu enerjini onun qəbul etməsinə razılıq verirəm. Amma belə şuurlu insan üçün onun icazəsi olmadan siz gəlib məndən ona enerji ötürməyimi deyə bilməzsiniz. Hər kəs özü şururlu şəkildə bu enerjini qəbul etməlidir. Özü istəməlidir. Özü istəməyən heç kəsə hə, seans etmək olmaz. Hətta mən kimsə gəlir mənə deyir ki, "Hə, nədi ki o, filan, belə başqacür yanaşsa." Heçmən ona deyirəm ki, "Mən sənə seans etmək istəmirəm." O özü məndən istəməli bu seansı. Yəni sən Allahana şükür elə ki, mən sənə seans edəcəm. Aha, özü icazə verməlidir. Allah, qəbul edirəm, nə gördüm. Və hal-hazırda öz niyyətinizi deyin, bir niyyətinizi deyin. Şəhvalanmasını istədiyiniz bir niyyətinizi deyin. Bütünün və mənim ən yüksək xeyrimə filan niyyətimin şəhvalanmasına niyyət edirəm. Filan problemin həll olmasına niyyət edirəm. Filan xəstəliyimin sağalmasına niyyət edirəm. Filan iş filan işimin alınmasına niyyət edirəm. E, Boluq bərəkətimin artmasına niyyət edirəm. Nə bilim, nə istəsəz ürəyinizdən keçən bir niyyət deyin, bir istəyinizi deyin sadəcə bir niyyət deyin. Və siz bir niyyətinizi deyin. Bəzən ola bilər ki, sizin ehtiyacınız olan nəsə varsa da, reiki ağıllı enerjidir. Onlar da sizdə şəfalanma bilər. Siz amma sizin indi ağlınıza gələn ehtiyacınız olan istəyiniz nədsə də onu deyin. Arzu edənlər burada yaza da bilər. Yazmasaz belə ürəyinizdə deyə bilərsiniz. niyyətlərinizi deyirsiniz. Yenə deyirəm, başqası ilə bağlı yox, sırf özünüzlə bağlı olan bir niyyətinizi deyin. Bu seansda bu niyyətimin şahvələnməsinə niyyət edirəm. Bütünün və mənim ən yüksək xeyrimə bu seansla məni narahat edən bunun şahvələnməsinə niyyət edirəm. Bu şəkildə deyə bilərsiniz. bunu yazın. Baxaq görə hər kəs öz niyyətini yazdımı? Öz niyyətini dedimi? Niyyət çox əhəmilidir və niyyəti demək çox əhəmilidir. Enerji niyyətlə aktivləşir. Aha. İndi necə eşidirsinizmi məni? Niyyətinizi deyən zəhmət olmasa, bu seansda hansı istəyinizin şəffaflanmasını istəyirsiniz? Aha, plusları görürəm şəxsi həyatımdakı problemlərlə hə, konkret olaraq ə, bir bir şeyə götürün, ümumi olaraq götürməyin. Aha, pillusları görürəm, əla. Aha. İndi isə zəhmət olmasa, sadəcə mənim səsime fokuslanın, gözlərinizi yumun. Niyyətinizi özünüz deyin. Hansı arzunuzun həyata keçməsini istəyirsiniz? Şəfalanmasını istəyirsinizsə də, bütünün və mənim ən yüksək xeyrimə bu məsələnin şəfalanmasına niyyət edirəm. O məsələni siz öz arzunuzu tutacaqsınız. Aydındır, Zəhra xanım? Aha. Başlayırıq. Dərin nəfəslər alıb verin, gözlərinizi yumun, dərin nəfəslər alıb verin. Burundan nəfəsimizi alırıq, ağızdan nəfəsimizi veririk. Olar, bəli. Onurğanız düz olacaq şəkildə ya oturursuz, ya uzanırsınız. Yenidən dərin nəfəs alın, burundan nəfəsinizi alırsınız, ağızdan nəfəsinizi verirsiniz. Hal-hazırda enerji axışı sizin üçün başladı. Sizə fərqli duyğular hisslər ola bilər. İstilik, soyuqluq, cimildəşmə, ağrı, ağırlıq. Hər biri normaldır və yaxud da heç bir hiss keçirməyə də bilərsiz. Bu da normaldır. Hər kəsin öz ə, duyum qabiliyyəti var da, yəni bu normaldır. Narahat olmayın. Hər bir halda enerji sizin üçün aktivləşdi və siz enerjini artıq qəbul edirsiniz. İcazə verən hər kəs üçün artıq enerji qəbul olunur. Foxlarsız özünüzə bir daha burundan nəfəs alın, ağızdan nəfəsinizi verin. Burundan nəfəs alırsınız, bir daha ağızdan nəfəsinizi verirsiz. bədəninizə fokuslanın, bədəninizi izleyin. Baxın görün bədəninizdə hansı dəyişimlər var. İzleyin sadəcə bədəninizi. Gözlərinizi açmayın, gözləriniz yumlu şəkildə bədəninizə fokuslanın. Hansı hisslər olsa normaldır. Hansı hissənizdə hansısa bir dəyişim görsəsəz, əslində orada şəfəllənməyə daha çox ehtiyac var ki, o sizdə bir üzə verir. Sadəcə olaraq Enerjinin rahatlığını alın, şəfalanmanı qəbul edin. Blokajlarınız nədirsə, hər biri şəfalansın, qaynağa geri dönsün. Enerji bədəninizdə niyyətinizin həyata keçməsinə mane olan nələr varsa, hər biri şəfalansın, qaynağa geri dönsün. 3 dəfə dərinə nəfəs alıb verin bir daha. Fikriniz sadəcə özünüzdə olsun. Və hal-hazırda niyyətinizi düşünün. Niyyətinizə fokuslanın. Niyyətiniz nədir? Nəyin həyatınızı dəyişməsini istəyirdiniz? Necə dəyişməsini istəyirdiniz? Həyatınızda nə olsun? Hansı arzunuza çatmaq istəyirsiniz? Bunu düşünün, dərindən düşünün. Və nəyin olmasını istəyirsinizsə də, olmuş kimi onu təsvir edin. Enerji sizin üçün axır. Hal Hazırda burada olan mənə icazə verən hər kəsin niyyətlərinin şərhə alınmasına niyyət edirəm. Yaradandan gələn reiki enerjinin şəfəalanmasına vəsil olsun. Hər kəsin şəfəalanmasına vəsil olsun. Yaradandan gələn bu enerji burada olan, şəfəalanma istəyən hər kəsin niyyətinin şərhə alınmasına yol olsun. Bütün blokajlar şəfaalansın, qaynağa geri dönsün. Bütün maneələr, bütün neqativ enerjilər şəfaalansın, qaynağa geri dönsün. Niyyətinizə fokuslanmısınız? Niyyətinizi olmuş kimi təsəvvür edin, canlandırın. Həyatınızda nəyin dəyişməsini istədi siz hal-hazırda? Nəyin, necə? olmağını istədis hal-hazırda olmuş kimi onu canlandırın və yaşamğa çalışın. Təlbisanə. Enerji sizin üçün axır bütün kanallar Yaradandan gələn enerji ilə şəfəqlənir, təmizlənir. Niyyətinizə çatmağa mane olan nələr varsa, hər biri şəfəqlənir, təmizlənir. Enerjini qəbul edin, enerji bədəninizdə yayılır. Təmizlənmə gedir. Hiss edin. Bədəninizə baxın, özünüzə fokuslanın. Duyğularınıza, düşüncələrinizə baxın. Gözünüzdə fərqli görüntülər görünə bilər, arzunuzla bağlı. Kimlərsə yadınıza gələ bilər. Bu dəqiqə ki, kimlərsə düşünə bilərsiniz. Nələrsə düşünə bilərsiniz. Ağlınıza əlaqəsiz nələrsə gələ bilər. Hər biri normaldır, narahat olmayın. Bədəndə fərqli duyğular ola bilər, istilik, soyuqluq ola bilər. Hər biri normaldır. Enerji axışı bədəninizdə gedir niyyətinizin şəffağlanması üçün yaradandan gələn bu ilahi şəfa işığı enerji bədəninizi, auranızı, sizə təsir olan nələr varsa, onlardan aldığınız bütün enerjiləri yuyur, təmizləyir, şəffağlandırır. Boğaz səda kimi nə səqəcəqlənmə ola bilər. <coughs> boğaz çakradı olan bütün blokajlar şəfəlansın, qaynağa qeydiniz. Özünü ifadə edə bilməyən, sözlərini deyə bilməyən kimlər var idisə burada, buna mane olan enerjilər şəfəlansın, qaynağa qeydiniz. <laughs> Derin nəfəs alıb verin. Ən çox boğaz çakrada problemlər hiss elədim mən. Soyuqluq gəldi hal-hazırda. Şəfalanma gedir. Əla. Hiss edin hər biriniz. Hiss edin. Titrəşimlər dəyişir. Əlləriniz əsə bilər, bədəninizdə sıxma ola bilər, cimildəşmə ola bilər. Hər biri normaldır, narahat olmayın. Heç bir his keçirməsəz belə enerji sizin üçün aktivdir. Dədim ki, hər kəsə fərqli təsir edə bilər. İndi isə yenə də dərinə nəfəs alıb verirsiniz. 3 dəfə deyin, təmiz, təmiz, təmiz. Bədəninizi izləyin, özünüzü izləyin. Bir daha dərin nəfəs alıb verin. və səmadan gələn bir işıq topu təsəvvür edin. və o işıq topu açılır şar şəklində açılır oradan işıq zərəcikləri sizin üstünüzə səpələnir qəbul edin bütün işıqları auranız şəfəllənir, təmizlənir hiss edin, işığı görün, işığı hissedin, təmizlənirsiniz, şəfəqlənirsiniz Bütün enerjiləriniz şəfəqlənir, yenilənir. Yaradandan gələn ilahi işıq hər birimizi təmizləyir, şəfəqləndirir. Gebledirsiz. Aurağımız şəfəqlənir, təmizlənir. Bir daha deyirik 3 dəfə. Təmiz, təmiz, təmiz. Əla, hiss edirəm şaxtalanmaları, hiss edirəm. Bir daha dərin nəfəs alıb verirsiniz. Əla. Səansımız bitmişdi. Yaradana təşəkkür edin. Yaradandan gələn enerjiyə təşəkkür edin. Arzu etsəz mənə də təşəkkür edə bilərsiniz. İndi baxaq görək, necəsiz? Kimlərsa yata bilər, bu da normaldır. İndi baxın görün, özünüzü necə hiss edirsiniz? Təsiratlarınızı burada bölüşün görüm kimə necə təsir etdi, kimlər nələr gördü. Bir 5 dəqiqə də buna vaxt ayıraq. Bundan sonra artıq seansımız və təlimimiz, bugünkü vebinarımız sona çatacaq. Kimlər ki 108 günlük təlimə qoşulmaq istəsə, mənə şəxsiyyə yazsın. Mənim nömrəm qrupda var, elə Instagram-a da yaza bilərsiz. Bu təlimə 17 yanvar tarixində biz başlayacağıq və hər biriniz qoşula bilərsiniz. Siz də mənim kimi başqalarına uzaqdan da seans edə bilərsiniz, özünüzə də seans edə bilərsiniz və sonra mənim kimi siz də təlimlər verə bilərsiniz. Necəsiz? Təsiratlarınızı yazın, nələr gördünüz, nə hiss etdiniz? Təşəkkür edirəm, təşəkkür edirəm. Qarnımda soyuqluq hiss etdim. Əla, şifa almağa getdi. Super, təşəkkür edirəm, təşəkkür edirəm. Çox sağ olun. Hansı hisslər oldu? Bölüşün. Şəfa oldu. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Təşəkkürlər. Boğazımda boğulma. Necə ola bilərəm? Ha, boğaz çakradə çox çox adamda mən ə, blokajlar gördüm. Ayaqlarda soyuqluq, əsnəmə, sanki üstümdə sərin külək var idi. Sərinlik şəfa alınmadı. Əla. Təşəkkür edirəm sizə. Bu irin şəfa olsun hər biriniz üçün. Yerdən gələn enerji üçün təşəkkür edirəm. Aynur xanım təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm dəyərləndirdiyiniz üçün sağ olun. Əllərim ayaqlarım uyuşdu. Aha, hamsa şəfalandı. Narahat olmayın. Əllərim ayaqlarım uyuşdu. Gözümdən yaşlar axdı. Əsnəməyə başla. Əsnəmə çox gözəldi. Bu da yeniləndi enerjiləriniz. Boğazım ağrıyırdı bir neçə müddətdir. İndi daha rahat. Mən o boğazı hiss elədim, çox adam da hiss etdim. Baxım görsüz yazırsınız hamınız ki, boğazda. Şəfa oldu. Şəfa oldu. Hər biriniz üçün şəfa olsun. Şəfa oldu. Çox təşəkkür edirəm. Buyurun. Nələrsa kimlərsə gördüzmü? Boğazda qıcıqlanma kimi, birdə mədədə sidarlıq kimi şey. Aha, boğaz. Baxın, hamı boğaz yazır. Mən bunların hamısını gördüm, hiss elədim. Arada məndə də oldu. İnşallah ki, hər kəsdə bu şəfalandı. Arada işıq gördüm. Əla, möhtəşəm. Həqiqətən boğazım yüngülləşdi. Möhtəşəm. Aynur xanım, özümü çox gözəl hiss etdim. Mən niyyət etdiyim orqanda şəfalanmanı hiss etdim. Əla, çox gözəl. Çox təşəkkür edirəm Aynur xanım. Ağlımda gərginlik oldu, əsmi oldu, aha. Qoca qarı gördüm. Hıhı. Uh -huh. Necə gördüz? Rəfiqəmi gördüm. Bununla bağlı demək ki, nələrsə şəfa qalandı. Ola bilər nəsə problemlər var idi, şəfa qalandı. Atamın üzünü təri gördüm. Atanızla bağlı nəsə var idisə şəfa qalandı. Kimləri görmüsünüzsə, onlarla bağlı nələrsə var ki, onlar şəfa qalanmalı idi və bu gün şəfa qalandı. Və niyyətinizlə bağlı Qızım da mənimlə bərabər şəfa landı. Əla, şəfa olsun. Özü də icazə verdisə də, enerjiyə qoşuldursa da, seansı qəbul etmiş hesab olunur. Mən niyyətdə dedim ki, burada kimlər ki niyyəti dedi, hər biri üçün bu seansı aktiv etdim. Bu seans sadəcə burada olanlar üçün aktiv idi. Aha, uzaqdan gizlicə baxırdı. O kim idi isə də, ola bilər sizə gözü dəyən bir insan idi və yaxud da sizinlə bağlı paxıllığı edən bir insan idi. Ondan gələn sizə olan bütün enerjilər şəfa landı qızım da minnətdarım deyir. Çox sağ olsun. Şəfa olsun qızınız içinə, hamı için. Bax bu gün burada bu enerjini qəbul edən hər kəs üçün şəfa olsun deyirəm. İnşallah ki hər biriniz üçün gözəl nəticələr olsun. Bu nəticələri bölüşməyi də unutmayın. Almavermə balansı üçün e, mənim o paylaşdığım hansı ki təlim var idi, təlimin elanı. Bu ola bilər ki bu videonu mən burada saxlamadım. Həmin o təlim elanında, təlimdə orda öz təəssüratlarınızı bölüşə bilərsiniz. Necə təsir etdi və yaxud da öz səhifənizdən təlimin storynizdə paylaşa bilərsiniz və bu təlim necə keçdi, isə, necə təsir etdi, onu da bölüşə bilərsiniz, paylaşa bilərsiniz. Kimlər ki təlimə qoşulmaq istəyəcək, mənə şəxsiyyə yazsın. Şəxsiyyə yazsın, daha ətraflı məlumat verəcəm və təlimdə ə, nələr olacaq, onların hamısı orada var. İnşallah. Təşəkkürlər. Təşəkkürləriniz üçün də çox sağ olun. Bu gün burada olduğunuz üçün elə özünüzə də təşəkkür eləyin ki, bu gün bu şansı ə, əldə etdiniz, bu şansı qaçırmadınız, burada oldunuz və bu enerjini qəbul edə bildiniz. Yəni hər adamın qismət olmur bu. Bildiyiniz kimi, dediyim kimi bu siyas 100 AZN dərində olan bir siyasət idi. Bunu almaq üçün mənə pul ödəyirlər və bu siyasəti alırlar. Mən bunu sizin üçün hədiyyə etdim. İçimdən gəldi və bunu etdim. Bu da əslində mənim alma-vermə balansımı da tarazlayır. Mən müəyyən gəlirlər əldə edirəm. Bunu isə mən hədiyyə şəklində edirəm. Sanki bu mənim zəkatımdır. Və bunu edirəm ki, kimlərin ki imkanı yoxdur, o insanlar da şəfa olsun. Nə vaxt ki sizlər də təhsil alsanız, belə şəfa seansları ödənişsiz şəkildə siz də edin. Əslində bu sizin özünüzə də faydalıdır. Mənim sizə etdiyim seanssın da mənim özümə də faydalıdır. Bunun üçün də mən yaradana təşəkkür edirəm. Bu şansı yaradandan aldığım üçün hal-hazırda bu seansı sizə etdiyim üçün mən də yaradana təşəkkür edirəm. Sizə iş yerimlə bağlı ən gözəl şəkildə yerdəşmə etməyim haqqında gərdiən şəftməyə niyyət edirəm. İnşallah, inşallah. Allah razı olsun. Çox sağ ol. Allah razı olsun, çox sağ olun. Hər birinizə təşəkkür edirəm. Düşünürəm ki, ə, lazım olan məlumatları sizə bölüşdüm. Siyasımızı da etdik. Nəsə sualınız yoxdursa, vebinarımızı artıq sonlandırırıq. Aha, çox gözəl. Və bir də deyim də, əgər bunu ödənişsiz edirsizsə də kimə İçinizdən gəlirsə edin. Əvəzində nəsə gözləyirsizsə etməyin. Məsəl üçün mən bu bu anı kimdən gəldi bunu etdim. Amma siz də alma-vermə balansını qorumaq üçün dediklərimi edin. Mən özümlə bağlı alma-vermə balansımı tərəzladım. Siz də özünüzlə bağlı, ödənsiz aldığınız üçün alma-vermə balansınızı tərəzləyin. Buyurun, sağ olun. Allah əvəzini versin. Çox sağ olun. Mənim üçün çox faydalı oldu. Hələ faydalarını siz daha çox görəcəksiniz, inşallah. Zamanla görəcəksiniz ki, nə qədər sizə faydaları olacaq. Bunu sadəcə izleyin, müşahidə edin və həyatınızda o dəyişikliklər olanda niyyətinizlə bağlı, mütləq ki, mənimlə bölüşün. Bu mənə çox xoş olar. Çox sevinərəm. Sizin qədər mən də sevinərəm. Hər birinizə bu seansda, bu vebinarda iştirak etdiyiniz üçün bir daha təşəkkür edirəm. Şəfa olsun hər biriniz üçün. Uğurlar arzu oluyuram. Xalolon, sevgi ilə qal. Daha gözəl nələr mümkün? Minnətdarım.